Kanalımız nə heç salan salam olsun. Bugün mən sizə doşablı, yəni bəkməz, bəzi yerlərdə bəhməz deyirlər. Halva resepti paylaşacağım. Məni izləyən, kanalımı izləyən, bəyənən, yorum yazan, dəstək olan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalına demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Bu arada demək istəyirəm ki, çox dadlı idi, çox ləzzətli idi. Bəkməz, yəni doşab istənilən doşabdan edə bilərsiniz. Məndə xurma doşabı idi. Yəni tut doşabından, üzüm doşabından heç bir fərqi yoxdur. Hansına ürəyiniz istəsə, yəni evdə hansı varsa ondan da istifadə edərək bu şəkildə çox gözəl bir halva paylaşa bilərsiniz. Şəkər tozunu zövqə görə, duzu da zövqə görə əlavə edə bilərsiniz. Həmçinin yağı və unu da. Əgər siz çox yağlı istəyirsinizsə, biraz yağını daha çox əlavə edin. Əgər ki, çox yağlı istəmirsinizsə, o zaman az əlavə edin. Şəkər tozunu əgər istəyirsinizsə, biraz daha çox əlavə edib qarışdıra bilərsiniz. Yəni, daha da şirin olmasını istəyirsinizsə, istənilən ərzağı zövqə görə artıb və ya azalda bilərsiniz. Bunun heç bir fərqi yoxdur. Sadəcə olaraq bu şəkildə hazırlasanız yetərlidir. Ərzaqları istəyən istədiyi ölçüdə əlavə edə bilər, amma əgər yenə də istəsəniz, mən onu videonun alt qismində paylaşa bilərəm. Sonuna da ki, istəyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalıma abunə olan hər bir kəsə öz təşəkkürümü bildirirəm ki, siz də sayəsində yavaş-yavaş atmağa başlayıram. Mən üzərini halvanın iki burada bəzəmişəm. Sizcə hansı qəşəkdir? Mən ikinci bəzəməni daha çox bəyəndim. Bilmirəm, indi izləyicilər yarım aşağısına yazarlar ki, bir iki ilə bəzəyəndə edə bilirim ki, halva daha gözəl görünüşə sahib oldu. Daha da fərqli bəzəmələr bilən varsa, onu da videonun alt qismində paylaşa bilər. Halvanın fərqli üsullar bəzəmələrini bilən izləyicilərin varsa əgər. Və eyni zamanda fərqli halva resepti bilən varsa onu da mənimlə paylaşa bilər ki, hansı ki mən onu öz videoma əlavə edim deyə. Gələcək videolarımda bir halvam var, onu sizlərə paylaşacağım. O da fərqli bir halvadır inşallah ki. Və belə əminəm ki, çox bəyənəcəksiniz. Çünki çox dadlı idi. Thank you.
Thank you.